Salam aleyküm izleyiciler, Mehmet Ali TV kanalına hoş geldiniz. Bir sərəfdə sizler için bazara gelirik, güllər çekirik. Bugün de Ali kardeşin yanındayız. Sizler için güllər çekip, kıymetlerimi aralanır. Kanala eleştirerek siz de bakıp, beğenip, kanalımıza abone olmayı unutmayın. Keçer çekilişimize. Ali, salam aleyküm. Aleyküm, salam aleyküm kardeşim. Çok sağ ol kardeşim, çok sağ ol. Bir daha zahmet olmasın, şimdi bu gülləri bizə deyirsin. Ha, bak, bunlar Vegoniyadır. Bəli. 7 manatdır. 7 manat. Ha, belə sayda dikçelerde olanları 5 manatdır. İndirimdən 4 manata vermək olar. Onlar kalinkalardır, cennetçili yedirlər, yəni 10 manatdır. Ramaşqalardır, dipçay ramaşqalardır, 3 manatdır. 3 manatdır. Səhrəcülüdür, səbətlər hamısı 5 manatdır, həmişə yaşıllardır, 5 manat. Tərəsmə, bir-birdən ha? Bu hamısı bilsin nə var nə var. Piyonlardır, 5 manata. Ondan sonra belə şeylərimiz var, ramaşqalarımız var, 2 manata. Sonra... Kala var, ah kaladır, çöl kalasıdır. Buradan başla, sonra tarafa keserek bir-bir. Çöl kalasıdır, 5 manatdır, endirimdən 4 manata da vermək olar. Çıqlamendi... Sən biraz möhkəm danış ki, səsin düşsün. Hə, çıqlamendi, ilin 12 ay üstündə çiçək olur, yeri çıqlamendi, şeydir. Vetsində çiçək de olur. Vetsində çiçək de olur. Bəli, amma otaq şəraitində saxlandığı müddətdə sərin bir şəraitdə saxlanmalıdır. Qulluğu da normaldır, yəni torfdur, yəni baxarkən görmək olur da, əl vurub yoxlama olur ki, yəni suluğu var yoxsa yox. Su olmadıqda, yəni normal, yəni su. Hə, çox yeni quru olmasın, normal şəraitdə. Sərin yerdə. 7 gözəldir bu. Bu neçədir? Bunlar 5 manatdır. 7 gözəldir, 7 rəng çiçək açır. 7 rəng çiçək. Hə, 7 dənə topa-topa belə çiçəklər açır. Belə qərənfillərimiz var, sölçündür, qərənfillərdir, 2 manatdandır, sarısı var, qırmızısı var. Bunlar neçədir, 2 manat? Bəli, 2 manatdır bunlar. 2 manat. Qızıl güllərimiz var, dekorativlər var. Hə, qızıl güllər neçədir? Dekorativ qızıl güllərimiz var, məsəl üçün qoxusu yoxdur, sadəcə vid, baxım, səyə gəlir. Qoxusu yoxdur. Hə. Yox, qoxullar var, qoxusuzlar var. Qoxusuz da var, qoxular da var. Bəli, bəli. Bunlar 10 manatdan başlayır qiymətləri. Yəni endinin aşağıdan belə götürsək 7 manatdan başlayır, düz 15 manata qədər gedir. Yəni hər rəngləri var. Yəni baxa bilərsiniz, ətirli qızıl güllər də var. Hələ yəni təzə böhrənlə yarpaqdadırlar. İnşallah gələn ayın 10-dan 15-inə qədər hamısı çiçəkdə olacaqlar. Bunlar karlik piyonlardır. Boyları artmır, balaca qalırlar. Yəni minimum bu qədər hündürlükdə olur, ondan artıq olmur da yəni. Hə, bunun qiyməti 3 manatdır bunlar. 3 manata qiymət. Bəli. Ay, bibi. Ali. Bəli. Bunların üstündə rənglər var. Bu qırmızıdır, o ağdır. Bəli, bəli. Bu nədir? Deyir ki, bunu aparsın da bu. Bunu aparım qırmızı. Yox, mümkün olan bir şey deyil. Bəli. Səhv düşmür də olar. Xeyr. Bu işdir, əkilən vaxtı hansı ki güldən əkilmir, həmin gülün belə şəkli vurulur onun üzərinə, yəni böyüdükcəndə yavaş yavaş onun uzadılır. Sağ ol, sənə təşəkkür. Sağ ol. Şəffaf qabın varındır. Qabı xeyr, qablar yoxdur məndə. Kimdə burada kim satır? Deyit, bala baxa. Bu kimərdən nə səsən tapa bilərsiz? Sürəli. Sonra kalonxoyalarım var belə. Yəni hələ ki indi hava soyuq olduğu üçün yalğantılar zad oldu deyən çox gün gətirənmədi. Ha. Yəni bax belə kalonxoyalarım var, 4 manatdan başlayır. 4 manat. Bəli. Mənim adımdan bura izləyicilər gəlsə, məsələn onlara neçəyə verərsən? İstənilən güldən hər gülün öz maya dəyərindən sənin adından veriləcək. Yəni gələn bir müştəriyə. Yəni bura gəlsəz izləyicilər, nə gül lazım olsaz, Mehmet Ali TV kanalı deyirsiniz. Şükür Allah'a. İzləyicilər də gəlir, gedir bura, Əli qardaşımızla razıdır. Ucuz qiymətə də verir, aparırlar. Bu tüş qərənfilidir, bunlar 3 manatdır. Neçə idi bunlar? 3 manatdır, 3 manat. 3 manat. Məsəl üçün, bir müştəri gələrsə, bir neçə güldən, məsəl üçün, 3 dənə, 4 dənə alırsa, avtomatik olaraq ona endirimlər olur. Endirimlər olur. Yəni, 1 manat dəyərində, məsəl üçün, hər güldən 1 manat dəyərində keçilir. Yəni, minimum, yəni 1 manat dedim, yəni baxır gülün qiymətinə və sayına, ədəd sayına. Bəli. Məsəl üçün, elə müştəri var ki, elementar olaraq, ceyran, məsəl üçün, 3 manat satışı bundan 10 dənə götürürsə, avtomatik olaraq ona 2 manatdan hesablanır. Yəni belə. Bunlar da geranlardır. 3 manatdır. Hər rənglər var, 3-4 rəngi var. Ağı var, qırmızısı var, pəmpəsi var.
senaryolar var məsəl üçün 3 manatda satışı, hər rəngləri var. Yəni rəng sayları, çeşidləri çoxdur. Oxşarlıq var. Olur ki məsəl üçün bir rəngin digəri oxşar, amma oxşar deyil. Rüsumkaları tamam başqa-başqadır. Rüsumkaları tamam başqadır. Hə, bəli. Hə. Və məsəl üçün belə deyə bax. Görürsən bununla bunu elementar ola bu günü. Amma baxırsan ki bu tünddür. Bu açıqdır. Bunun ağı azdır, bunun ağı çoxdur bundan. Hə, onun nədi məsəl üçün? O onun gözəlliyidir. Onun gözəlliyidir. Bəli. Bax. Yəni eyni qiymətdə. Eyni qiymətdir, eyni güldür. Sadəcə rəng fərqləri. Rəng fərqləri var. Bəli. Ha, bunlar Ivan Mariyalardır. Ivan Maria? Bəli. Bəli. Sura bəli. Ha, bunlar Çol Şəkində olur. Çox qəşəng. Çol Şəkində, bəli. Bunlar məsəl üçün 10 manatdır. Sənin adınla gələn müştərilərə 7 manat. 7 manat. Lap gözəl. Gördüyünüz kimi əzizlər, maşallah, yəni biraz hündürümüz var, inşallah. Gələrsiniz, bir Əli qardaşımızdan alarsınız, aparasınız evinizdə, saxlayarsınız inşallah. Bir çox yerdə bunları minimum 15 manat, 20 manata satırlar şəhərdə. Sarmaş, ceyrandır belə, sağ asma dipçəkdə məsəl üçün. Hə, bunlar 4 manatdan verilir, yəni satılır. Əli, bunları evdə necə saxlasınlar? İstişarətdə, qapalı? Ümumiyyətlə, bütün gülləri evdə saxlanan İptək gülünə aid olan gülləri ev şəraitində... Sən biraz möhkəm danış qardaşımsan, bura səsin düşsün. Ev şəraitində saxlanan güllər var ha. Bəli. Və onları ümumiyyətlə evdə saxlayarkən sərin şəraitdə, yəni hər gün evin istiliyi məsəl üçün çox olduğu üçün hər gün məsəl üçün su vermək olmaz. Hər gün su vermək olmaz. Su istiyi bir yandan, su bir yandan. O şu gülü məhv eləyəcək. Gülü məhv eləyəcək. Amma məsəl üçün... Gülə baxmaq üçün, gələ bunun dibinə baxsın. Bəli, bəli. Bu məsəl üçün elementar görürsünüz. Nəmişliyi var, qurudur, torpdur bu. Yəni adi torpaq deyil, meşə torpu ilə bir yerdədir. Bunlar çünki bunun məsəl üçün bu gün vaxtıdır. Bu dipçəyə məsəl üçün su verilmək vaxtıdır. Su verilmək vaxtıdır. Bəli. Məsəl üçün bax görürsüz E7 gözəldir, bayaqçı güldür. Amma görürsüz nəmişlikdir, bax nəmdir. Ha bunu heç su vermək olmaz. Bir 3 gün, 4 gün ərzində su vermək olmaz. Azər müştəriyə bax. Hansılar? Qızıl güllər 10 manat. Ha. Bunu demişsən qiymətini. Bəli, senaryolar demişəm. Bax belə güllərimiz var. Yaşıl, həmişə yaşıl. Bunlar nədir? Həmişə yaşıl? Ha, bəli. Bax xırda çiçəkləri külək məhv elədi deyən, yəni. Küləyə dözüm yoxdur bu gül. Neçə vaxt yağış küləyidir. Ha, məhv elədi, düşdü yerə, əzildi. Bunların qiyməti 4 manatdır. Azarınız bol olsun inşallah. Bax yenə ceyranlardır, sarmaşıqlar var. Sarmaşıq ceyranlardır bunlar. Bunların da qiyməti fərqi yoxdur. Çeşidinə asılı olmaq 3 manatdır. 3 manat. Bəli. Bəli, şirinəsinə. Bax belə daş güllərimiz var. Dekorativ, dekor üçündür. Bax beləncilik güllərimiz var. Belə kaktuslarımız var. Bunların minimum qiyməti hamısı 2 manatdır. 2 manat. Bəli. Bu hansı günlük idi? Əl vurdun, gəldi. Bu idi. Hərgi zərbəsə, ha budur. Ha. Əl vuran kimi gəldi. Bunlar əzgindilər, bir partiyə çəkmişdik, qabaqçı çəkişlərdə var. Bunlar indi qabaca çiçəkləmişdi, indi çiçəkdən qutarıbdır. İndi hal-hazırda kimin evində varsa, yəni bax görə bilər, belənçinin yeri var, kəsmişəm. Bu işi təzədən yenidən pöhrən verib çiçəyə çəkəcəklər. Onu kəsirsən ki, təzədən bəli. Çoxsun. Yəni, kim elə bilərlər, məsəl üçün, çiçəyi soldu, atmağa atmayasınlar da, yəni. Bunu kəssin, təzədən yenidən çiçəkləyəcəklər. Belə həmişə yaşıl ağaçlarımız var həyətçinin, məsəl üçün bunun istənilən bir fiqur yığıb, məsəl üçün fiqurun ortasını əkib, qəntlərini belə məsəl üçün fiqura doluyub, onu sonra qəşəyə budayaraq o fiquru ala bilərsən bir müddətdən sonra özünü tuta bilər. Bax, belə məsəl üçün güllərimiz var, hal-hazırda toz torpaqdır. Məsəl üçün əlini vurursan, qoxduysan. Bunlar neçədir? Bunlar da hamısı 2 manatdır. Bax, bu gülümüz var belə məsələn, balaca körpədir, bu illikdir, 2 manatdır. Bax, bunlar məsəl üçün hal-hazırda zakazlı müştərimiz alıb. Bəli, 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 mən özüm də bəyanları gördüm. Mənim kanalımdan baxıblar, görüblər, ucuzdur. Gəldi Əli qardaşı yana, bu gülləri aldılar. Xeyirləri olsun inşallah. Çox sağ ol qağa, Allah hər kəsən xeyirli versin. Ya bu torpaqlardan da... Hə, torpaqlar, bax, ümid torpaqdır, meşə torpudur, pervidir. Bunlar məsəl üçün qiymətləri... kilosu 1 manatdan başlayır, amma belə müştərilər məsəl üçün tanıdığımız insanlar məsəl üçün öz maya dəyərinə verirdi, yəni üstünə pul qoymadan, yəni qazanc şey eləmədən, yəni verirdi. Maya şey götürdü. Bəli. Bunun məsəl üçün tülpandır, soğanlandır, yəni soğanlı tülpandır, bunlar artımlıdır. Elementar ola, onlar hamısı çiçəkdən qutarıbdır, hal-hazırda atılmayıbdır. Sadəcə
göz bir müddətdən sonra əkiləcək yerə üşü təzədən yenidən çiçəkləcək. Ola. Belə. Sütəli sarmaşıqlarımız var, xırda çiçəklər. Bir də izləyicilərə nə demək istəyirəm? Denən mənim qardaşım sözünü denən. Deməyim o ki, hava xəstəsləri gecə gündüz, gecə səhərə qədər işləyir bura. Gecə səhərə qədər işləyir. Bəli. Özünüz olmasanız da işləyir. Özüm olmasam da belə işçi olur. Amma gününüz vaxtları sabah saat 9-dan axşam. Rayona göndərmək üçün. Bəli, rayona göndərmək üçün də yəni bir dənə gül yox, bir neçə dənə gülü göndərə bilərəm. Problem yoxdur yəni. Məsələn, hansı rayona asılı olmayaraq mən göndərə bilərəm. Amma bir dənə gül dəymir də yəni. Əziz, özünüz də gördüyünüz kimi yəni bir dənə gül üçün yəni rayona göndərmək üçün dəymir. Yəni bu çünki bu gülün maya dəyəri məsəl üçün 3 manatdır. Mən bunu rayona göndərməyim 10 manata başa gəlir. Yəni bu yox, belə əgər razılıqsa məsəl üçün müştəri məsəl üçün bu gülü istəyirsə Əminovu gəlmək yol pulusunu məsəl üçün orada verirsə problem yoxdur. Yəni bir dənə istəmir, bir dənəsini. 5-6 gül olsa, 10 gül olsa, 8 gül olsa. Onu problem yoxdur. Ay, onu problem yoxdur, göndəririk. Hansı rayonu istəyir, göndərə bilərəm. Heç nə əziz gəzlər. Əli, bazarın olsun. Sağ ol, başqa nəsə sözün var? Sözüm sənin can sağlığın ki, inşallah gələrlər sənin adından da. İnşallah onun köməliyinə, gələcələr necə də gəlirlər inşallah onun köməliyinə. Davamlı olar. İnşallah. Sənin adından gələn müştərilərə də indirimlərimiz olacaq. Çox sağ ol, minnətdaram. Gördük ki, əziz izləyicilər, Əli qardaşın yanında güllər çəkdi sizlər üçün. Bu güllər də bu qədər inşallah. İnşallah hələ güllərimiz azdır, daha da çox olacaq. İnşallah güllər də bundan belə də çox olacaq. Yayda laf çox olacaq inşallah Allahın köməkliyi ilə. Bir də kanalımıza, videolarımıza baxırsınız, kanalımıza abunə olmağı unutmayın. Əziz izləyicilər, videolarımıza like atın. Like atmanız önəmlidir. Çünki yəni bütün xanımlar görsün, yəni gülə necə deyim, evdə saxlayan, güldən xoş gələn, gülü sevən insanlar görsün. Özünüzdən müğayyət olun. İnşallah keçək o biri çəkilişlərimizə sizlər üçün çəkiliş eləyək. Bir də kanalımıza abunə olun, videolarımızı bəyənib like atmağı unutmayın. Hələlik özünüzdən müğayyət olun.